mansarda bu göstərəcəyimi hissə əgər bağlanmasa, izolyasiya işi natamam sayılır. Bax, fikir verin, yoldaş hansı hissələri bağlayır və indi aşağı tərəfdən sizə göstərəcək ki, hansı hissələr bağlanır və əhəmiyyəti nədən ibarətdir. İzolyasiya işlərində xüsusi diqqət olunması məsələlərdən biri kənarların diqqətlə bağlanmasıdır. Çox insanlar bunun fərqinə varmırlar, amma bu çox diqqət olunması bir məsələdir. Demək olar, izolyasiya prosesinin 50%-ni əhatə eləyir. Bunları nəzərə alaraq gördüyünüz kimi ustamız da yuxarıda kənarları bağlayır. O kənarlar açıq kənarlardır. İndi göstərəcəm niyə görə açıqdır. Digər otaqdan ora hava işləyəcək və tavanın altı hər zaman soyuq olacaq. Və gördüyünüz bu hissə otaqdan otağa keçiddir. Amma digər hissə isə balkondan otağa keçid olduğu üçün o hissə mütləq qaydada bağlanmalıdır. Və bundan sonra izolyasiya işi tam sayılır. Bax, bu gördüyünüz kənarların hamısı, yəni burada olan hava kütləsi digər otağa keçə bilər. Və bunları nəzərə alaraq bunlar xüsusi olaraq işlənməlidir. Digər işlərimiz də hələ ki qaydasındadır, demək olar, yekunlaşdırmaq üzrəyik. İnşallah tam yekunda sizə ətraflı məlumat verəcək.